Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala eşrefil enbiya'i vel mursalin. Habibi ilahil alamin, tabibi kulubina ve şefii zunubina. Abil Kasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve lanetullahi ala adaihim ecma'in. Bağışlayan ve mihriban Allah tebarek ve teala'nın adıyla bütün müntezir olanların ve ehl-i beyt aşıklarının Cümə günün təbrik ərz edirəm və Qur'an-ı Kerimdən mütəffifin, yəni əskik satanlar və yaxud da ki, tərəzidə yüngül çəkib satanlar haqqında olan surənin davamında yenə də diqqətimizi bu surənin umumi mövzusu olan dünya məhəbbəti və dünya malına görə insanın imanının əldən gedməsi və Allah təbarik və təalanın qəzəbinə gəlməsinə aid olmasın qeyd edirik. Bu surədə insan ilk növbədə Allah təbarik və təalanın nimet süfrəsində oturduğu halda bütün nimetlerin ve yaranmış her bir şeyin ondan olan halında Allah dərgahında insan başkalarının hakkın aradan aparır, öz günah ve hilegercesi rəftarıyla müxtəlif sahələrdə, o cümlədən iqtisadi nöqteyi nəzərdən ticarətində, alışverişində qəsdən bəzən görürsən, bəziləri daş tərəzidə özünə alanda ağır çəkir, amma başqasına alanda əskik, yüngül çəkib satmaqlıqla məşğuldur. Bu cür mövzulara işarə edən və sonda da insanları zülmə məruz edən və onların həq və hüququn paymal edən şəxs və qüdrətlərə Allah təbarik və teala xəbərdarlıq edir ki, əgər özünüzü yığışdırıb tövbə eləməsəz, onu bilin ki, gözünüzü yuman andan etibarən Allah təbarik və təalanın dəhşətli, vəhşətli əzablarına düçar olasınız. Bu minvanla biz yenə birinci bu surənin birdən üçüncü ayəsinə verdiyimiz şərhlər əsasında ayənin tərcüməsini oxuyuruq və növbəti bölümdə növbəti ayələrin şərhinə başlayırıq. Birinci üç ayədə Allah təbarik və təala iqtisadi nöqteyi nəzərdən istər fərdi həyatda, istər ictimai həyatda insanları cəmiyyətdə aldatmaq, onların həqqi hüququn pozmaq, onların həqqi olan bütün ilahi yerüstü və yeraltı ilahi sərvətləri özünə cəm eləməkli və xalqın malın yiyib onlara zülm eləməklik, onların haqqın tarmar eləyənlərə Allah təbarik və təala vay olsun sizlərə xitabı ilə, nidası ilə xitab edir ki, bu bütün zalimlara, bütün istismarçılara, və onlar ki, zərrə də o qədər də olsa, diqqət edin, Allah təbarik və təala burada tərəzidən danışır. Bu tərəzi,
bu vəzin fəqət bazarda oturub hansısa bir meyvəni satmaqlıqla ölçülmür. Bu tərəzi mizan-ı əmal-ı rəftardır ki, istər fərdi həyatda, istər ictimai həyatda, məmləkətdə, ölkədə birinci nəfərdən tutmuş ta sonuncu nəfərə qədər insanların bir-birinin üzərində olan rəftarlarının tərəzisindən əslində söz açılır. Və insan əgər bu tərəzidə, rəftar tərəzisində əgər özün ilahi hüquq və qanunlar əsasında tənzimləyə bilməsə, kəllə mayallah ləyumbəzənlə filhutəmə ki, surələrdən birində buyurur ki, biz onları belə deyək, kəllə mayallah baş üstə atacaq cəhənnəm atəşinin içərisinə. Bu həm insan gözün yuman andan etibarən qəbr evindən belə cəhənnəm səhrasına atılacaq, əgər tövbə eləyə bilməsə o ana qədər, həm də qiyamət günü atəş içərisində qəbirdən qalxandan sonra o cəzanı Allah təbarikə və təala verəcək. Birinci ta üçüncü ayəyə qədər biz oxuyuruq. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Vaylun lilmutaffifin. Ellezina iza qtalu alannasi yastafun ve iza qaluhum avzanuhum yuxsirun. Bağışlayan ve mehriban Allah'ın adıyla vay olsun, vay halına əskik satanların, yani tərəzidə əskik çəkib satanların. O kəsləri ki, özləri insanlardan ölçü ilə bir şey aldıqda, onu tam ölçüb alarlar. Onlar üçün bir şey ölçdükdə ya və ya çəkdikdə isə onu əskildərlər. Diqqət edin, Allah təbarikə və təala, əgər zərrə qədər tərəzi məsələsində, çəki məsələsində, ölçü məsələsində riayət eləməyən insanları, ala müsəlman, qeyri-müsəlman, burada ən çox iman gətirən bir məmləkətdən gedir qeyri-müsəlman ki, özün heç Allahı tanımır, gələ onun göstərişlərinə əməl eləyə. Bütün bəşəriyyətə aiddir Qur'an-ı Kerim, bütün bəşəriyyətdən ötürü nazil olub. Amma ən çox iddiayı müsəlmançılıq eləyən bir cəmiyyətdə Allah təbarikə və təala gəlir, belə insanların halına vay deyir, vay o gündən ki, Allah təbarikə və təala özü vay deyə bu cür insanların halına. Ki, siz niyə görə əməllər üzə, rəftarlar üzə, daş tərəz üzə, bütün sahələrdə elə ki, özünüzün xeyri üzə bir şey tələb olunur, özünüzün xeyri üz və mənfəət üz aradadır, tərəzidə ağır çəkirsiniz, yeməyin çoxsun özünüzə götürürsünüz, sərvətin çoxsun özünüzə yığırsınız, ədalətdən də çox hələ özünüzə ehsan eləyirsiniz, amma başqasının haqqını qorumaq istəyəndə başqasının insan hesab eləmirsiniz, insaf eləmirsiniz, ədalətlə çəkmirsiniz, ədalətlə rəftar eləmirsiniz. Onlar ədalətə riayət eləyəndə siz özünüzü nəzərdə tutursunuz, amma onların haqqı gələndə siz maddi və mənəvi nöqtəyi nəzərdən heç birisinə riayət eləmirsiniz və onların maddi və mənəqi hüquqların paymal edirsiniz. Diqqət edin, biz əgər cəmiyyətimizə bugün baxsaq, diqqətlə 5%, 3%, 10% cəmiyyətin o tüğyan eləyənləri, əli xalqın, insanların sərvətinə açıq olanlar, görün,
milletlerin, cemiyetlerin başına hansı müsibetler açırlar? Görün, öz nesillerine, öz menafilerine, öz hüquqlarına ki, onların hüququ əslində ən az hüquq olmalıdır ki, əgər rəhbərlik və hakimiyyət bir xalqa gəlib rəhbərlik eləmək fikrində olsa, o rəhbərliyin müsəlman cəmiyyətində mənası müminlərə və Allah bəndələrinə xidmət eləməkliydi. Halbuki milyardlarla sərvəti yığıb xaricdə, daxildə öz nəslinin adına yazdırmaqlıq və milyonlarla insan, uşaqlar, körpələr, qocalar ac qoymaqlıq, onları dilənçi günündə saxlayıb, onlardan bütün həq hüquqların paymal olunmasın cəmiyyətimizdə məgər gözümüzlə görmürük. Hər kəs bunu görmürsə, deməli, baxa-baxa gözü kordur. Və bunun müqabilində hər birimizin vəzifəsi var ki, inşallah bütün cəmiyyətdə, məxsusən öz cəmiyyətimizdə ədalətin və ədalət əsasında, ilahi ədalət əsasında tərbiyənin formalaşmasına kömək eləyək və diqqət eləyək və bu yolda mübarizə və müqavimətdə olaq. Ayənin ikinci, surənin ikinci bölümündə biz həmin insanlar ki, başqalarının həqqini tapdırırlar öz zülüm və zalimanə rəftarları ilə, ədalətsizlikləri ilə, tüğyan eləməklikləri ilə və özlərin digərlərindən yüksək tutub cəmiyyətdə olan insanların həqqi, hüququn paymal eləyib onlara diktatorluq və onlara zülmü rəva bilməliyin özü üçün icazə verməsinin cəzasını Allah təbarik və teala bu surənin ikinci bölüm ayələrində xüsusi bir təhdidlə, xüsusi bir təkidlə, xüsusi bir qorxu ilə qorxudur. Əvvəlcə çox gözəl olar ki, biz surənin 4-cü ayəsindən 13-cü ayəsinə qədər Allah təbarik və təalanın kəlamını oxuyaq və umumi məzmunla tanış olaq və sonra bu ayələr ətrafında inşallah izahlara diqqət edək. İkinci bəxşidə Allah təbarik və təala həmin ədalətsiz rəftar ki, hala mistaqı əvvəli ki, daş tərəzi oldu, amma bütün rəftarların bu cür ədalətsizliklərin kökünə Allah təbarik və təala xüsusi bir sualla işarə edir və onların kökün, onların bu cür zalimanə, ədalətsiz, zülüm və zülümkarlıqlarının kökünə işarə edir və onların cəzalarına işarələr olunur qiyamət günündə. Və gözlərin yumandan sonra ahirət aləminə daxil olan andan etibarən, yəni qəbir evinə girən gündən etibarən onların halətlərinə işarə edir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Ələ yəzunnu ulaikə ənnəhum məb'usun liyəvmin azim. Yəvmə yəqumun nasu lirabbil aləmin. Kəllə inə kitəbəl fuccari ləfi siccin. Və mə ədrakə mə siccin. Kitəbun mərqum. Veylun yevme izin lil mukazzibin. Ellezine yukazzibune bi yevmiddin. Ve ma yukazzibu bihi illa kullu mu'tedin asim. İza tutla aleyhi ayatuna. Qale esatirul avvelin. Dördüncü ayeden ta 13. ayeye kadar biz okuyuruz.
Məgər onlar cuman etmirlərmi ki, haqq hesab günü, qiyamət günü dirildiriləcəklər. Böyük bir gündə, əzəmətli bir gündə, o gün bütün insanlar haqq hesab və mühakimə olunmaq üçün aləmlərin Rəbbinin huzurunda duracaqlar. Belə deyildir, xeyr, onların cüman etdiyi kimi deyil. Onlar cüman edirdilər ki, heç bir haqq hesab kitab günü yoxdur. Şübhəsiz, pis əməl sahiblərinin cəza əməl dəftəri siccindədir. Sən nə bilirsən ki, siccin nədir? O, rəqəmlənmiş, yazılmış, əhatəli bir kitabdır. Bütün pis əməllərinin cəzası orada qeyd olunmuşdur. Vay halına o günü təkzib edənlərin! O kəslər ki, cəza gününü təkzib edərlər, inkar edirlər və onu ancaq həddini aşan, daim günah edən şəxs təkzib edər, inkar edər. O kəs ki, bizim ayələrimiz, bizim qanunlarımız, bizim hökmlərimiz, bizim Quran ayələrimiz ona oxunduğu zaman bu keçmişdəkilərin əfsanələridir, deyərlər. Yenə də bu ayələrin 4-cü ayədən ta 13-cü ayəyə qədər izahında diqqət edirik ki, Allah təbarək və təala cəmiyyət içərisində bu cür harınlamış, bu cür zülüm və zülümkarlıq, diktator, hansı bir yollansa qüdrət ələ gətirmiş böyük günah sahiblərin, böyük qüdrət sahibləri ki, bu cür günahla müxtəlif sahələrdə, hala iqtisadi sahələrdən söhbət gedir, amma bu mənəvi sahəyə də aiddir, digər iqtisadiyyatın bütün sahələrinə, bütün rəftar və əməllərə işarə olunur və bu günahların, böyük günahların ki, məsələn, iqtisadiyyatda ən çox baş verir, köklərinə işarə olunur. Sual şəklində. Və əslində Allah təbarək və təala bir həqiqəti bu ayələrdə bəyan edir. O da bundan ibarətdir ki, Allah təbarək və təala buyurur ki, dünya həyatı siz insanlardan ötürü müvəqqəti bir məhəldir, müvəqqəti bir məkandır. Və bu məkanda siz özünüzü əbədi hesab etməyin. Hala mən 5 gün, 1 il, 5 il, 50 il yaşayıram. Özümün də fürsətim var və mənim ixtiyarım var. Nə kefim istəsə onu eləyərəm. Allah təbarək və təala işarə edir ki, özünüzü bu cür, belə deyək, ağılsız şəkildə aparmayın. Dünya həyatı əslində sizin səadət və xoşbəxtliyinizin təyin olunan bir məkanıdır ki, siz öz əməl və rəftarlarınızla istəyirsiniz ki, xoşbəxt insan olasınız, Allahın razılığını ələ gətirəsiniz, sizin xoşbəxtliyiniz, səadətiniz sonda Allahın razılığına səbəb olsun, əməlləriniz, rəftarlarınızla, ibadət və itaətlərinizlə, Allahın qoyduğu hüquq və qanunların cəmiyyətdə, fərdi, ictimai həyatda tətbiq olunması sayəsində ya hər şey qulağınızın ardına vurmusunuz, yalandan dil üzə Allah Allah deyirsiniz, amma bədbəxtcəsinə olan bir
dünya hayatına özüzü bağlamışız ve ebediyetüzü de bu dünyanın müvekketi bədbəxt hayatına bağlamaqlıqla ebediyetüzü de bədbəxt şekilde yaşamaq istəyirsiniz. Ki insanlar bilməlidirlər ki, insanlar içərisində zalimları da var, məzlumları var və Allah təbarək və təala bu cür deyir ki, gəlsin bir diktator, gəlsin bir sülalə, gəlsin bir zorla qəsb olunmuş bir hakimiyyət gəlsin, insanlara zülüm eləsin, zülümkarlıq eləsin, onların həqqin, hüququn, ilahi nemətləri ki, yer üstü, yer altı sərvətlər hamısı Allah təbarək və təalanın nemətidir. Heç kimin dədəsinin malı qalmayıb, irs qalmır, bunu insanlar arasında böləndə ilahi ədalət nəzərə alınmaz. Ona görə də Allah təbarək və təala işarə edir ki, 5 günlük, 3 günlük, 5 illik, 3 illik bu cinayətləri ki, eləyirsiniz, siz gözünüzü yuman andan etibarən Allah'ın məhkəməsində qərar tutasınız. Və onu bilin. Əgər Allah'ın cəza məhkəməsinə ki, gözünüz yuman andan o məhkəmə başlayır insanın müqəddəmə üçün bərzəx aləmində neçə min illər ruhu cəza çəkir və dünyaya gələndən də sonra təzədən əbədi bədəndən, əbədi atəş bu məhkəmələr qurulur. Bunlar hamısı Allah dərgahında soruq-sual olunacaq. Məzlum kimdir, zalim kimdir, müqavimətçi kimdir, mübarizəçi kimdir, zalıma nökərçilik eləyən kimdir, zalımı tərifləyən kimdir və buyurur ki, əgər kimsə Allah təbarək və təalanın bu bəyanın Quranda möcüzə olaraq Quranı bəşərə göndərir və bu bəyanı təkzib edirsə, yəni qiyamət günü, məhkəmənin və sorğu-sualın gözün yuman andan etibarən onun sorğu-sualın təkzib edirsə, inkar edirsə, inanmırsa qəlbi nöqtəyi nəzərdən, deməli onun elə bu günahının da kökü qayıdır həmin özün belə bir məhkəmədə təsəvvür etməməsinə. Və insan şeytanın vəsvəsəsi ilə gəlir belə bir qəlbində etiqad yaradır ki, hətta yalandan ola bilər üzrə namaz da qılsın, yalandan kəlmə-i şəhadət də desin, amma etiqadı nöqtəyi nəzərdən kökdə qəlbində fəsad toxumları əkilir və o fəsad günah eşqi bütün bu məhkəmələri zadı hamısını qoyur kənara və məsuliyyətsiz bir insan kimi başlayır həyat sürməyə. Hansı günah qarşısına çıxırsa, o ilə də yola düşür, onun da bir necə o qatar gəlir, minir, gedir, bilmir bu qatar har aparır onu, o günah da savar olur, o günah da o yola da düşür və o yoldan axıra qədər gedir və özün cəhənnəmə tərəf alır. Allah təbarək və təala bu ayədə xəbərdarlıq eləyir. Vay olsun sizə, siz gəlib qiyaməti inkar eləyirsiniz. Siz təzədən dirilməyinizi inkar eləyirsiniz deyə, inanmırsınız deyə bu cür zülmə əl atırsınız. Bu xalqın başına bu oyunları açırsınız. Bu cavanları fitnə fəsadın içərisində qərq eləyirsiniz. Bu yeni yetmələri, bu uşaqları uşaq bağçasından, cizgi filmindən onlara fitnə fəsada tərəf necə gedərlər, yol göstərirsiniz və mühitə, şəraitə onları bu cür böyüdürsünüz. Elmi mərkəzləri, təhsil ocaqların fitnə fəsad mərkəzinə çevirirsiniz və mübarizəçiləri, müqavimət əhlin, haqq əhlin, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın aşiqlərin zindanlarda çürüdürsünüz, şəhid eləyirsiniz, sürgün eləyirsiniz müxtəlif ölkələrə. Siz elə bilirsiniz, sizin üçün əzab yoxdur, sizin üçün
bir hesap kitap günü yoktu. Sizden qabaqcı zalimlerin bu güne kadar eğer perdeleri açılsa, naleleri, feryatları ruhlarının ateş içerisinde yanmalarından bütün alem dehşete, vahşete gelir. Siz de eğer bu yolu tutup tövbesiz geçsiniz ve özünüzü ilahi kanunların ve ilahi terbiyetin koynuna atıp Allah'ın, Kur'an'ın, Peygamber'in, Ehl-i Beyt Aleyhisselam'ın mektebinin hüquq ve kanunvericiliğin özü için örneğe karar vermesiniz, siz de olasınız evvelki Yezidlerin, Firavunların zalimleri ki indi bu dəqiqə onların ruhları ateşte yanır bərzəx aləmində, siz de onlara qoşulasınız ve orada peşmançılığın faydası yoxdur. O kəsi ki ilahi eşkinlə yaşayır, ilahi təlim tərbiyyə ilə yaşayır, Quran, Peygamber ve Əhl-i Beyt Aleyhisselamın eşki ilə yaşayır, onun için zülm olan cəmiyyət, zülmkarlıq ve ədalətsizlik ve bu cür fitnə fəsad ve bu cür haqsızlık olan cəmiyyət belə bir mümindən ötürü zindandır. Ve o insanlar bu zindanın ilahi təlim tərbiyələrlə, ilahi hüquq və ədalətlə tezicə azad olunmasına çalışır. Zindanda olan insan çalışır ki, gecə gündüz fikirləşir ki, mən nə cür bu zindandan çıxım? Bu zindan müminlerden ötürü bu dünya zindandır. Allah təbarək və təala bütün hüquq və qanunlar ki, bəşəriyyətin xilası üçün ibtidai gündən insanlardan ötürü yollayıb müxtəlif səmavi kitablarda hamısı bəşərin ilahi qanunlar əsasında, ilahi qanunvericilik əsasında azadlığın, ədalətin, sülhün, əmniyyətin yalnız və yalnız Allahın buyurduğu hüquq və qanunvericilikdən mənşə almaqlıqla bərpa olunmasına təkid edir və peyğəmbərlər 124 min peyğəmbər bu yolda mübarizədə müqavimətdə olublar. Tanki cəmiyyət rifah içərisində, cəmiyyət mənəvi və maddi nöqtəyi nəzərdən Allahın buyurduğu ədalət əsasında xoşbəxtliyə çatsın. Hala bir dəstə gələ bu cəmiyyətin rəhbərliyin zorla ələ ala və hüququn və qanunların da özü istədiyi kimi bəzən zahirdə ola bilər şuar kimi qanun qəbul eləyə. Mən bu xalqın, mən bu millətin, mən bu cəmiyyətin xoşbəxtliyinə çalışıram. Amma əməldə çün qiyaməti inkar edir, çün Allahın cəza məhkəməsindən xəbəri yoxdur və hətta xəbəri var belə deyək, qəsdən inkar edir, bu cür insanlardan heç vaxt ədalət gözləmək olmaz. Onlar özlərinin Makiaveli siyasəti ki, siyasət də özü bir tərbiyyətdir, amma o kəlməni bugün elə bir ircən, iyrənc şəklə salıblar ki, insan, adi insan ilk növbədə belə bir adı eşidəndə ondan iyrənir. Niyə görə? Ona görə ki, o kəlmə əslində yaxşı kəlmə idi. Siyasət, yəni tərbiyyət, kamal insanın cəmiyyətdə tərbiyyə və kamal həddinə çatmasından ötürü ilahi hüquq və qanunların bərpa olunması. Bütün peyğəmbərlər bu siyasətlə gəliblər meydana. Bu tərbiyyət metodu ilə gəliblər ki, insan kamala yetməlidir. İnsan Allahına eşqlə onun qoyduğu hüquq və qanunları və əmirləri cəmiyyətdə icra eləməlidir. İnsan heç vaxt icazə verməli deyil ki, mümin Qurana, Peyğəmbərə, Allaha inanan heç vaxt razı olmalı deyil ki, zülüm və zülümkarlıq cəmiyyətdə ayaq tutub yerisin və zalim gəlsin bunlara, diktatorlar gəlsin bunlara, hakimiyyətdə olsun və onların rəhbərliyin bunlar götürsün öhdəsinə. Çünki istər-istəməz
özü eğer zalıma, zulümkara, fasıqa, şarabxora, qumarbaza rəy verirsə, yəni mən istəyirəm ki, gəlsin mənim evimdə bu cəmiyyət ki bir ailədir, orada bir oğru hakim olsun. Orada bir qumarbaz hakim olsun. Orada bir zalım, diktator, bir yazid gəlsin, mən də rəy vermişəm. Belə baxarıq da bəlkə düzəldi, hara düzəlir. Bu cür zalımlar insanların hamısının qanını da içələr, yenə də özlərindən bir an da olsa o tutduqları dünya eşqindən əl çəkməzlər. Ona görə də Allah təbarək və təala cəmiyyətə rəhbər təyin eləyəndə onların siyasəti ki, tərbiyyət və kamal məktəbinə doğru gətirir, aparır, onları müşəxəs eləyir. Və diqqət eləyin, hələ bizim alimlərimiz, bizim ürəfalarımız, mübarizə, müqavimət xəttində olanlarımız, o cümlədən mərhum Həzrəti Ayətullah Uzma İmam Xümeyni Rəhmətullah Böyük İslam İnqilabının rəhbərindən soruşanda ki, siyasət nədir buyurdu, bizim siyasətimiz, bizim diyanətimizdir. Yəni bizim tərbiyyət yolumuzu bizim dinimiz təyin eləyir. Yəni mənim siyasətim, mənim tərbiyyət metodum yalnız və yalnız Allah Təbarək və Təalanın qoyduğu məcmue, din məcmuəsinin hüquq və qanunlarıdır. Bundan kənarda olan bütün siyasətlər hamısı şeytanın Makiavel siyasətidir ki, bugün cəmiyyətlərin 99%-ində bu cür şeytani və o iyrənc siyasət gedir. Ki, mən istəmirdim bu mövzuya toxunam, amma vacibdir toxunmaqlıq ki, İslam aləmində əgər siyasətin tərifini bilmək istəyən olsa, bizim siyasətimiz bizim dinimizdir. Yəni, ilahi hüquq və qanunların, ilahi ədalətin, Quranın, Peyğəmbərin, sallallahu aleyhi və aleyhi və səlləm və Əhl-i Beyt aleyhissalamın bəşəriyyətə nicat verən ilahi qanunların cəmiyyətdə tətbiq olunmasıdır. Və ilahi rəhbərlərin gəlib, məsumlar başda olmaqlıqla, əgər məsum dövründə, məsum hüzurunda olsaq, məsum imam rəhbərliyi ilə, imam gəlib həmin siyasət aparacaq ki, Allah əmr eləyir, din əmr eləyir. Bəs o ki, alimlər və rəhmətli İmam Xümeyni rəhmətullah buyurur ki, bizim siyasətimiz, bizim diyanətimizdir və bizim diyanətimiz ilə bizim siyasətimizdir. Məqsəd, ilahi hüquq və qanunların cəmiyyətdə, müsəlman cəmiyyətində və ümumiyyətlə bəşəriyyət aləmində sonda hamı gələcək, İmam-ı Zaman zuhur eləyəcək, Həzrəti İsa aleyhissalam zuhur eləyəcək və o kodeks, o qanun icra olunacaq cəmiyyətlərdə, bütün bəşəriyyətdə. Yəni, ilahi hüquq və qanunların və ədalətin yeryüzündə bərpası. Və tarix boyu biz diqqət eləsək, əgər böyük şəxsiyyətlər, filosoflar hələ İslamdan qabaq, bizim eramızdan qabaq, Əflatun, Ərəstun, bunlar da cəmiyyətə nəzər salanda daimən bu fikir ardıcan gediblər ki, cəmiyyəti nə cür rəhbərlik olunsun ki, bu cəmiyyət xoşbəxt cəmiyyət olsun, bu cəmiyyət ədalətli cəmiyyət olsun. Və ona görə də ən böyük elmi biz əgər Əflatunun qəvanini Əflatun qanunlarının kitabına onun siyasət haqqında ki, həmin rəhbərlikdir, tərbiyyət metodudur, tərbiyyə yoludur, cəmiyyətin tərbiyyəsidir. Əgər onun tərifinə diqqət açsak, buyurur ki, rəhbəriyyət, müdiriyyət, rəhbərlik elmi bəşər içərisində həmin imamət, əgər ərəb dilində desək, imamət Allah tərəfindən gəlsə. Amma adi insanlar içərisində deyilir, rəhbərlik. Rəhbərlik ki, müdiriyyət də onun içində gedir. Bunu rəhbərlik elmi elmlər içərisində ən ali dərəcəli elmdir. Yəni, əgər cəmiyyətdə cəmiyyət oyaq olsa və ona rəhbərlik eləyən insanların əqidəsinə, imanına, paçlığına, dininə,
onun ədalətli olmasına, onun ilahi hüquq və qanunların əməlinə diqqət eləsə, İmam Xomeyni kimi bugünkü böyük inqilab rəhbərinin yolunu davam elətdirən vilayət-i fəqi Həzrəti Ayətullah Uzma Seyyid Əli Xameneyi ağamızın imam və rəhbərin rəftar və əmərlərinə baxanda insan peyğəmbərlərin və ovliyaların və imamlarımızın rəftar və əməllərin xatırlar. Və bu elm, bu vilayət-i fəqihici günləri hakimiyyətə gəlib və bütün dünya artıq onun başa düşüb ki, ağıllılar, ziyalılar, bəli, həqiqətən də Allahın qoyduğu hüquq və qanunlar əgər icra olunsa və o rəhbərlər, o hakimlər ilahi hüquq və qanunlardan ona bəndəçilik eləyə bəgər cəmiyyəti idarə eləsələr, doğrudan da bu bütün bəşəriyyətin xoşbəxtliyidir. Amma gəlirlər Makiyaveli, Yazid, Maviyyə siyasəti əsasında cəmiyyətlər alırlar ələ, insanları alladırlar, insan özün bağlayır bu dünyanın boş puç həyatına, ancaq bu həyatı nəzərdə alır, qiyaməti qəbul eləmir, Allahın vücudunu qəbul eləmir, yalandan dildə ora-bura güya bu da Allaha inanır, əslində ilahi hüquq və qanunları qadağan eləyir cəmiyyətdə və bu formada, bu mövzuda danışanları tutub zindana atır. Diqqət eləyin biz əgər öz tariximizə baxsaq, görəcük ki, Sovet hökumətinin dövründən ki, İslam partiyası vardı, bir dəstəsi vardı ki, rəhmətli Hacı Əl-Kiram və onun o vəfadar davamçıları, onlar gəlirdilər, bu məsələni qaldırmışdılar. 45 partiyanın içərisində bir dənə partiya vardı, o da İslam partiyası. Bugünə qədər İslam partiyasının rəhbərləri zindandadır. Hacı Möhsün, Hacı İlham, Hacı Əl-Kiram rəhmətli də 13 il iş vermişdilər. Niyə görə? Çün o insanlar cəmiyyətdə olan 40-30, bugünkü 50 o dəstənin içərisində yeganə həq dəstəsi idi ki və yeganə həq dəstədir ki, onlar istəyirlər ki, insanlar Allahın qoyduğu hüquq, qanun və Quran Peyğəmbər Əhl-i Beyt əleyhissalamın məktəbi ilə tərbiyyət alsınlar. Əgər mən müsəlmanamsa, məndə İslamın ən ələ zahirdə olan bir ətri varsa, zahiri bir zahiri zahiri o kəlmə-i şəhadəti də əgər qəbul eləyirəmsə, mənim arzum bu olmalıdır. Bunu arzulamayan insanın qəlbində İslamın heç o zahirindən də yoxdur. Hələ batını geçsin. Batində olanlar mübarizədədirlər, müqavimətdədirlər, zindandadırlar, şəhid oldular və zalıma qarşı bir gün də olsa barışmırlar. Amma o zahirdə heç olmasa la ilahə illallah, Muhammedən Rasulullah sallallahu aleyhi ve sellem və Əliyyən Vəliyullah, yəni ilahi sən nə deyirsən o fərdi həyatımda, ictimai həyatımda, siyasi həyatımda, Allah sən nə deyirsən sənin qanunundur. Bir gəlib mənim əlimə bir dəyənək, bir çomaq verəcək ki, ged məni qoru, mən baxmalıyam, görüm bunun, bu kimdir bu çomağı mənim əlimə verən? Bu kimdir məni rəhbərliyə eləmək istəyən? Bu kimdir mənim həqqimi, hüququmu təyin eləyən? Sən bunun özünün ixtiyarı var ki, gəlsin, kiməsə həqqi, hüquq təyin eləsin. Əl-həqqü min rəbbikə, həl-həqq, hüquq bu kainat aləmində Allah təbarikə və təaladandır və Allah verir insana qüdrəti. Allah icazə verir ki, kim, harda, hansı məqamda ixtiyarı var. Və bu məsələlərə görə də görürsünüz, İslam o İlk gündən iki Peyğəmbər sallallahu aleyhi ve sellem mübarək başın yastığa qoyduğu və dünyasını dəyişdiyi şeytan və şeytan sifətlər və zahiri müsəlman olub batinində ilahi hüquq və qanunları qəbul eləməyən, amma zahirdə namaz qılan Peyğəmbərin, özün Peyğəmbərin sahabəsi hesab edənlər gəldilər. İlahi hüquq və ədalətin rəhbərlikdən tutmuş ta sona qədər o, belə deyək, lap o xırda fəhləsinə qədər kimin harda qərar tutması məsələsini gəldilər, özləri təyin elədilər. Dedilər, biz cəmaət yığılacaq Peyğəmbərin
vəhsisin seçəcəyik və o gündən də İslam'a başladılar. Balta vurmağa, zərbə vurmağa ta bu günə kimi yeganə yol, yeganə bəşəriyyətin saadəti ilahi hüquq və qanunların sonuncu kitabı Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem və onun Quranda bəyan elədiyi Peyğəmbərimizin əhl-i beytidir, 12 imamlarımızdır. Və təbii ki, bugündəki biz imamın nurundan, imamın o zahirdə vücudundan bəhrələnə bilmirik. Ən böyük günahımız da ondan ibarətdir ki, cəmiyyəti ilahi hüquq və qanunlar əsasında, o qanun vericiliyi əsas verib, digər qanunlar da ondan mənşə almasına tərəf apara bilmirik və bundan da müsibət, bundan da bədbəxtçilik, bundan da ən köləlik hər bir müsəlmandan ötürü budur ki, bir insan bu işi özü görə bilmir, özü bu mübarizədə, bu müqavimətdə yoxdur, amma bədbəxtcəsinə şeytanın toruna düşüb o müqaviməti, o yolu gedənlərin əyağının altına bir daş atır və onları pisləyir və onları məhkum edir ki, sən niyə görə mənim rahatçılığımı əlimdən alırsan, halbuki mən bu Yezidin süfrəsində oturub, maviyələrlə, yezidlərlə yaxşı dolanırdıq, gedirdik, ona qalsaydı, əhl-i beyt 14 məsum, 13 məsum, 12, 11 imam Həzrəti Zəhra salamullah aleyha şəhid olmazdı bu yolda, deyərdilər, gedin siz, Yezidlərin yanında bizə də məqam verirdilər, bizə də post verirdilər, biz də bir yerdə oturarıq. Qoyun elə bu harınlamışlar, bu tuğyan eləmişlər, nə istəyirlər eləsinlər. Halbuki belə deyil, Allah təbarik və teala bizlərdən ötürü və bəşəriyyətin nicat tapmasından ötürü imam-ı zamanı saxladı, icazə vermədi, 12-ci də şəhid ola. Əgər 12-ci də şəhid olsa, olsaydı yer üzü çoxdan məhv olmuşdu və bugün bizim nəfəs almağımız, bu günahkarların da nəfəs almasının səbəblərindən biri İmam-ı Zamanın vücudunun olmasıdır və biz bir müsəlman kimi, bir əhl-i beyt yolun, bir Kərbəla məktəbinin davamçısı kimi bir gündə bir nəfəssə olsa, hətta bir göz qırpımı da olsa bu məktəbin getdiyi mübarizə, müqavimət yolundan kənara çıxmalığa ixtiyarımız yoxdur və dualarımızda da Allahdan bunu istəməliyik ki, İllahi, Allahümə la tüfərrik bəyni və bəynəhum tərfətə eynin əbədən fid dünya vəl ahirə. İlahi, mənimlə Quranın, Peyğəmbərin, Əhl-i Beyt əleyhissalamın getdiyi mübarizə yolunda onların kərvanından bir an da olsun nə bu dünyada, nə də ahirətdə bir göz qırpımı da olsun bizi ayrı salma. Və salamu aleykum və rəhmətullahi və bərəkət.